İki iş yoldaşını maşın vuraraq öldürüb. Onlardan birinin atası xəbəri eşidəndə infarkt keçirərək dünyasını dəyişib. Hadisə Bakının Qaradağ rayonunda baş verib. Hadisə bu yerdə qeydə alınıb. Ələt qəsəbəsi ərazisində hərəkətdə olan avtomobil yolu keçmək istəyən iki şəxsi vurub. Qəza nəticəsində piyada Allahyar Manafov və Anar Bayramov elə hadisə yerindəcə dünyalarını dəyişiblər. Qeyd edək ki, hadisə onlar işdən qayıdarkən baş verib. Ərazidə yaşayanlar deyirlər ki, həmin şəxslər Salyan rayon sakinləri olublar. Axşam olub. Bizə gəldik buraya, eşitdik ki, axşam qəza olub, 2 nəfər ölüb. Salyan rayonunun sakinləri işdən gələndə, evə gedəndə olur da. Salyan adamlar. Bu yağın buradakılar dəmir yolunda, onlar işdən çıxanda gələndə, yağın keçəndə yorğun olur, vurub maşın. Sakinlərin sözlərinə görə, ərazidə bir piyada keçidi var. Onun da lifti işləmir. Həmin yolda isə avtomobillər sürətlə hərəkət edirlər. Lift işləmir. İşıq yoxdur gecə. Axşam da işıqlandırma da yoxdur burada. Qaba var idi, bu yaxın müddətdə yoxdur. Sonra kaleskalı gəlir, xəstə adam gəlir, şəkər gəlir, nə bilim, çıxa bilmir, buradan keçir, belə hadisə olur. Sürətlə gəlirlər, çox, həddən artıq sürətlə gəlirlər. Rəyət edir, kamerası yox, bir şey yox. Qayda yananda qorxurlar, yavaşlayırlar, amma elə nə var, sıxırlar. Özünüz də görürsünüz, var nə sürətlə gedirlər. Liftə görə cəmaatlar yolu piyada keçir, məcburdur piyada keçir. Qəza ilə bağlı araşdırma aparılır. Fidan Əsədli, Cəfər Qasımov, Xəzər xəbər.